Rişad müəllim, müsaadənizlə maliyyə bazarındakı vəziyyətlə başlayaq. Hazırda maliyyə bazarında durum necədir? Maliyyə bazarlarında hazırda sakitlik müşahidə olunur, yəni kifayət qədər durğunluqdur. O baxımdan ki, həm maliyyə bazarlarının iştirakçıları, həmçinin də eyni zamanda xüsusilə də manatın məzənnəsindəki sabitlik, digər tərəfdən bankların fəaliyyətinin passivləşməsi və s. məsələlər maliyyə bazarlarındakı durğunluğu şərtləndirən əsas amillərdəndir. İnsanları daha çox hazırda milli valyutanın məzənnəsi düşündürür və hazır ki, şərtlər daxilində, yəni daxili və xarici faktorları nəzər alsaq, eyni zamanda fundamental və müvəqqəti faktorları nəzər alsaq, onu demək olar ki, faktiki olaraq bazar konyunkturu manat üçün hər hansı bir ciddi risk formalaşdırmır, ən azından qısa və orta müddətli dövrdə. Və burada əsas səbəblərdən biri kimi qeyd etmək olar, dünya bazarlarında neftin qiymətinin əhəmiyyətli səviyyədə bağlaşması son bir il ərzində, digər tərəfdən maliyyə bazarlarının əsas iştirakçısı məhz Beynəlxalq Bank idi ki, Beynəlxalq Bankın xarici borc öhdəliklərini icra etməsi son nəticədə maliyyə bazarlarında xüsusilə də manat üzərində əlavə təzyiq formalaşdırırdı və bu borcların restrukturizasiya edilib müddətinin uzadılması müəyyən qədər bu təzyiqin azalmasına şərtləndirən faktordur. Digər bir məsələ məhz ölkənin deyək ki, təbiyyə və ticarət saldosu ilə bağlı məsələlərdir ki, hər ikisində hazırda müsbət dinamika vardır. Ötən ildə müqayisədə 2017-ci ildə təbiyyə balansında profisit müşahidə olunur. Eyni zamanda hesabatlardan məlum olur ki, hazırda xarici ticarət saldosu təxminən 2 milyard manata, 2 milyard ABŞ dolları həcmində profisitlə tamamlanıb ötən 8 ay ərzində. Bundan başqa valyuta ehtiyatlarının artımı istiqamətində verilən açıqlamalar da müəyyən qədər bazar iştirakçılarında rahatlıq yaradır, Mərkəzi Bankında ehtiyatlarında müvəqqəti artımlar vardır ki, bütün bunlar ümumilikdə götürəndə manat üçün müsbət tendensiyalardır. Bundan başqa əlavə xarici faktorlar kimi qonşu ölkələrin valyutalarında müşahidə edilən möhkəmlənmə tendensiyasına və eyni zamanda dünya bazarlarında ABŞ dollarının mövqeyinin zəifləməsi xüsusilə də aprel-avqust aylarında ABŞ dolları dünya bazarlarında öz mövqeyini 13% itirmişdi. Hazırda müəyyən korrelyasiya müşahidə olunsa da, amma ikilər 10%-in üzərindədir. Bu isə manatı deyək ki, manat üzərində formalaşmış təzyiqlərin neytrallaşmasında əhəmiyyətli rol oynayır. Bu baxımdan da faktiki olaraq, əgər həqiqətən də Mərkəzi Bankın açıqladığı kimi manatın məzənnəsi bazar şərtləri daxilində tələb və təklif əsasında formalaşırsa, bu gün konyunktur manat üçün heç bir risk yaratmır. Amma əgər həqiqətən də yəni insanlarda formalaşmış qənaət doğrudursa və bu gün də manatın məzənnəsi diktə əsasında formalaşırsa, ki mən özüm də bu fikirdəyəm, bu zaman yəni gələcəkdə qəbul edilən qərarları proqnozlaşdırmaq çətindir. Amma qeyd etdiyimiz kimi, əgər bir dövlət əhəmiyyətli qurum və eyni zamanda məzənnəyə birbaşa zabitə olan qurumlardan biri kimi Mərkəzi Bank dəfələrlə açıqlayırsa ki, manatın məzənnəsi məhz valyuta bazarlarında tələb və təklif əsasında formalaşır, bu qurumun hər hansı bir anda devalvasiya etməsi düşünürəm ki, onun reputasiyasını əhəmiyyətli səviyyədə məhv edə bilər və bu da Mərkəzi Bankın valyuta bazarlarına birbaşa təsir imkanlarını məhdudlaşdırmaqla artıq növbəti dövrlərdə qurumun demək olar ki, psixoloji təsir imkanlarını tamamilə əlindən ala bilər. Maliyyə bazarlarının nəzarət palatası yaradıldı. Ölkədə bank sisteminin sağlamlaşdırılması prosesi başa çatdımı? Bu proses, yəni ilk olaraq onu qeyd eləyək ki, bank sektorunun 2015-ci ilin əvvəlinə vəziyyəti o qədər mürəkkəb idi ki, yəni bunu qısa müddətli dövrdə bank sektorunun sağlamlaşdırılmasının başa çatması mümkün deyildi. Amma ikinci bir məqamı qeyd eləmək lazımdır ki, bu istiqamətdə görülən tədbirlər qaneedicidirmi? Düşünürəm ki, deyil. Yəni bu istiqamətdə faktiki olaraq
deyək ki, atılması gərəkən addımlar deyil. Daha çox, deyək ki, hansısa bankların xilas edilməsi istiqamətində aidiyyəti dövlət qurumları, o cümlədən deyək ki, hətta deyərdim ki, palatada bəzi hallarda belə bir mövqə sərgiləyir. Amma ayrı-ayrı bankların xilas edilməsindənsə, daha yaxşı olardı ki, böyük, daha deyək ki, kütləvi xarakterli və eyni zamanda daha böyük sosial qrupları əhatə eləyən və faktiki olaraq dövlət qurumunun, Mərkəzi Bankın qəbul etdiyi devalvasiya səbəbindən yaranmış borcların kompensasiyası, onların müəyyən bir qisminə güzəşlərin tətbiq edilməsi yolu ilə addımlar atılardı. Maraqlı vəziyyətlərdən biri ondan ibarətdir ki, məsələn, Beynəlxalq Bank tendensiyası bu gün belə tam açılmamış qalmaqdadır. Belə ki, Beynəlxalq Bank devalvasiyadan 2 ay əvvələ bu bankın ümumi aktivləri təxminən 9 milyard manat həcmində idisə, sonrakı 3 il müddətində, 2 il yarım müddətində banka 11.7 milyarddan artıq dəstəyin edilməsinə baxmayaraq, son nəticədə 2017-ci ilin may ayında bank xarici öhdəliklərin yerinə yetirilməsini deyək ki, həyata keçirə bilmədiyi üçün yenidən əlavə restrukturizasiya tələb edir. Və bu çox maraqlı faktordur və eyni zamanda onu deməyə əsas verir ki, bank sektorunda vəziyyət heç də bizim gördüyümüz kimi deyil və yaxud da ki, bizə açıqlanan deyək ki, informasiyalarda əksini tapdığı kimi deyil. O baxımdan ki, məsələn, rəsmi rəqəmlərə görə hazırda kredit portfelinin təxminən 14%-i problemli kreditlərdən ibarətdir. Amma həm beynəlxalq reyting agentliklərinin, həmçinin bizim birbaşa olaraq deyək ki, yerli bank idarəçiləri ilə apardığımız müzakirələrin nəticəsindən məlum olur ki, əslində bu göstərici kifayət qədər yüksəkdir. 30%-in üzərindədir. Hətta bəzi banklar var ki, onlarda problemli aktivlərin həcmi artıq demək olar ki, 50%-in üzərindədir. Və yaxud da digər bir məqama toxunum ki, bank sektorunun ən sağlam və dayanıqlı hazırda banklarından hesab edilən Paşa Bankın bu günlərdə açıqlanan informasiyalardan məlum olur ki, problemli aktivləri, yəni ölkə üzrə orta göstərici səviyyəsindədir. Yəni təxminən rəsmi statistika ilə üst-üstə düşür, 14% həcmindədir. Bu isə onu deməyə əsas verir ki, əslində, yəni sağlam bankın problemli aktivi 14%-dirsə, digər bankların, hansı ki onların bir qismi hazırda demək olar ki, ləğv etməyə tam hazır bir vəziyyətdədirlər. Yəni, bu bankların problemlərindən danışmaq artıq, yəni düşünürəm ki, o qədər də çətin olmazdı, kifayət qədər problemlər vardır və faktiki olaraq bugün bankların əsas gəlir mənbəyi hesab edilən kreditləşmə prosesinin özü dayanıbdır. Burada təbii ki, yəni bankları bir mənalı günahlandırmaq olmaz, çünki kredit öhdəlikləri üzrə borcların yerinə yetirilməsində ciddi problemlər vardır. Son 3 ildə demək olar ki, iqtisadiyyatda müşahidə edilən stagnasiya həm vətəndaşın, həmçinin biznes subyektinin öz borclarını yerinə yetirə bilməsin üçün ciddi problemlər yaradıbdır və banklar bu baxımdan da artıq kreditləşmədən çəkinirlər. Amma digər bir məsələ də hələ bu gündə qüvvəsində qalır ki, Azərbaycanın bank sektorunun əsas gəlir mənbəyi məhz kredit faizlərindən formalaşırdı. Yəni, əvvəlki dövrlərin statistik dəlili onu göstərir ki, hər 100 manat mənfəətin 74 manatı məhz kredit faizlərindən formalaşırdı. Bu isə ona deməyə əsas verir ki, faktiki olaraq bugün Azərbaycan kommersiya banklarının böyük əksəriyyəti kredit faizi gəlirlərindən məhrum olublar və yəni başqa sözlə zərərlə fəaliyyət göstərirlər. Yəni bu proses hələ uzun müddət davam edəcəkdir və xüsusilə də qurumlar məsuliyyətin müəyyən bir hissəsini öz üzərinə götürməyincə proses növbəti aylarda daha da dərinləşə bilər ki, artıq biz problemli kreditlərin sürətlə portfeldə həcmin artmasını müşahidə edirik. Digər bir tərəfdən məhkəmələrdə kredit işlərinin sayı sürətlə artır və faktiki olaraq bugün məhkəmələrin fiziki imkanı bu işləri yəni zamanında yerinə yetirmək üçün kifayət etmir. Bu baxımdan da düşünürəm ki, növbəti illərdə hətta yəni böyük aktivlərin böyük bir qismi faktiki olaraq bankların idarə etməsindən, bankların deyək ki,
fəaliyyətindən kənarda qalacaqdır bu vəsaitlər ki, bu da bank üçün ciddi həm deyək ki, xərc yükü, həm də ki, gəlir mənbəyindən məhrum olma deməkdir. Yəni bu proses hələ deyək ki, tamamlanmayıb və bundan sonra da əgər bu templə davam etdirilərsə, düşünürəm ki, kifayət qədər zaman alacaq. Ölkədə ət və kərə yağı bağlaşıbdı. Bağlaşmanın səbəbləri nədir? Başqan sahədə bağlaşma gözlənilir. Burada əslində, yəni bazar prizmasından yanaşsaq çox sadə. Yəni faktiki olaraq təklif olunan ətin və yaxud da ki, yağın həcminin azalması son nəticədə qiymətlərin bahalaşmasına gətirib çıxardır. Yəni təklif tələbi ödəmir. Və burada səbəblər ondan ibarətdir ki, birincisi yerli istehsalın həcmi gözlənildiyi tempdə səviyyədə artmır. Və hətta deyərdim ki, son 2 ildə aqrar sektorun strukturunda müəyyən dəyişikliklər baş verir. Yəni yeni sahələrə diqqətin artırılması bəzi ənənəvi sahələrin müəyyən qədər kölgəsində qalmasına gətirib çıxarır ki, bu da son nəticədə təklifin bazarda həcminə əhəmiyyətli dərəcədə öz təsirini göstərir. Digər bir məqam ondan ibarətdir ki, bazarda nə üçün təklif az ola bilər? Çünki faktiki olaraq bu məhsullar həm də Azərbaycana idxal olunurlar. Az olmasının səbəbi müəyyən qədər bu istiqamətdə hələ də deyək ki, ən müxtəlif yollarla inhisarçı təsirlərin qalmasıdır və burada son nəticədə bazarda daha çox diktə qiymətləri formalaşır. Yəni burada real bazar şəraitində formalaşan qiymətlər deyil. Yəni bugünkü qiymətlər düşünürəm ki, əgər bazar liberallaşdırılarsa, əhəmiyyətli səviyyədə aşağı düşə bilər. Məsələn, bir maraqlı faktı deyim ki, 2015-ci ildə devalvasiyalar ən sərt formada baş verirdi. Amma 2015-ci ildə həmçinin paralel olaraq gömrükdə müəyyən proseslər həyata keçirilirdi və bu prosesin nəticəsində yəni orada inhisara birbaşa nəzarət edən brokerin ləğv edilməsi son olaraq qısa müddətli dövrdə ölkəyə müxtəlif istiqamətlərdən sahibkarların gətirdiyi məhsulların həm tərkibi, həm strukturunda artımlar baş verdi və eyni zamanda burada inhisarçı meyillər, təsirlər zəiflədi. Bu təsirlərin zəifləməsi son nəticədə bazarlarda qiymətləri bugünkündən daha az bahalaşmasını şərtləndirdi. Amma sonradan artıq yeni formaya uyğun, yeni müəyyən əngəllər yaradılmasına başladı və xüsusilə də kiçik və orta sahibkarlar idxal prosesindən mərhələli şəkildə kənarlaşdırılır. Bu isə qiymətləri artıran digər arqumentdir. Amma bazar konjunkturuna da baxmaq lazımdır. Müəyyən məhsullar var ki, xüsusilə kərə yağının dünya bazarında da bahalaşması prosesi gedir və bu son nəticədə təbii ki, ölkəyə idxal olunan məhsulların qiymətində də bahalaşmanı şərtləndirir. Bizdə yəni faktiki olaraq pərakəndə ticarət müəssisələrində təklif olunan yağın strukturuna biz diqqət eləsək görərik ki, böyük əksəriyyət həqiqətən də idxal olunan məhsuldur. Amma halbuki Azərbaycanda bu məhsulların istehsalı və təklifi üçün kifayət qədər imkanlar vardır. Amma nə var ki, bizdə istehsal edilən məhsullar hələ də ən aşağı keyfiyyətli məhsullar olduğu üçün insanlar, yəni böyük əksəriyyət əhali bu məhsulların birbaşa istehlakçısına çevrilə bilmir. Məcburən onlar idxal məhsullarını alırlar və idxalda da təklifin az olması, inhisarçı meyillərinin olması son nəticədə qiymətləri bahalaşdırır. Milli İqtisadiyyat Perspektivi üzrə strateji yol xəritəsi 2016-cı il dekabrda qəbul olundu. Bu sənəd milli iqtisadiyyatın bütün istiqamətlərini əhatə etdimi? Neçə faiz bu ötən müddətdə icra olundu? Milli iqtisadiyyatın perspektivləri üzrə strateji yol xəritəsi əslində sənəd olaraq keyfiyyətli sənəd hesab edilə bilərdir. Çünki sənədin özü kifayət qədər çox tərəfli qrupun iştirakı ilə və eyni zamanda müxtəlif sahələri əhatə edəcək formada hazırlanıbdır və eyni zamanda bu sənədin üstün edən tərəflərdən biri ondan ibarət idi ki, sənəddə konkret olaraq ilk dəfə yəni Azərbaycanda strategiyanın həm öhdəlikləri, həmçinin də müddət meyarları müəyyənləşdirildi, indikatorlar ölçü indikatorları müəyyənləşdirildi ki,
Bu da hazırda sənədin icrası ilə bağlı monitorinqlərə imkan yaradır və eyni zamanda prosesi qiymətləndirmək üçün müəyyən şərait yaradır. Hazırda deyək ki, bu sənədin icra səviyyəsi ilə bağlı əsas monitoring məhz digər bir dövlət qurumu tərəfindən həyata keçirilibdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi bildiyimiz kimi son günlər artıq strateji yol xəritələrinin yarım illik nəticələri ilə bağlı monitoring və qiymətləndirmə hesabatını açıqladı və bu hesabatdan məlum olur ki, demək olar ki, Milli İqtisadiyyatın perspektivi üzrə strateji yol xəritəsi icra səviyyəsinə görə ən yüksək səviyyədə icra olunan bir xəritələrdən biridir. Belə ki, bu strateji yol xəritəsi üzrə qiymətləndirmələr onu göstərib ki, nəzərdə tutulan deyək ki, fəaliyyətlər üzrə 62% işlər həyata keçirilibdir və bu faktiki olaraq digər 10 istiqamət üzrə göstəricilərdən kifayət qədər yüksəkdir. Çünki bizdə deyək ki, kiçik və orta sahibkarlıq hesabına məhsulların, istehlak məhsullarının istehsalı strateji yol xəritəsi üzrə qiymətləndirmələr zamanı məlum olur ki, cəmi nəzərdə tutulan işlərin 27% həyata keçirilir və yaxud da ki, əhəmiyyətli və ölkə üçün strateji maraqlardan birini əhatə edən logistika və ticarət fəaliyyətlərinin inkişafı strateji yol xəritəsi üzrə fəaliyyətlər cəmi 29% icra edilibdir və bütövlükdə götürəndə bunlar onu deməyə əsas verir ki, hələlikdə deyək ki, bu strateji yol xəritələrinin icrası ilə bağlı qurumlar öz məsuliyyətini tam dərk edə bilmir. Ola bilsin ki, bu əvvəlki dövrlərdə strategiyaların icrası zamanı bu qurumlarda formalaşmış o neqativ deyək ki, ənənələrin və alışkanlıqların bir nəticəsidir. Bugün belə görsənir, amma daha yaxşı olar ki, monitorinqlər gələcək dövrlərdə müstəqil qiymətləndiricilər tərəfindən həyata keçirilsin. Bu bizə imkan verəcək ki, deyək ki, strateji yol xəritələrində nəzərdə tutulan fəaliyyətlər üzrə aidiyyatı qurumların öz öhdəliklərini hansı səviyyədə yerinə yetirməsini daha dolğun şəkildə və daha bir mənalı deyək ki, tərəfsiz şəkildə qiymətləndirilməsini nə məlumatımız olsun. Kənd Təsərrüfatı Nazirliyinin açıqlamasına görə bu ilin ötən 9 ay ərzində pambıq qəbulu məntəqələrində ölkə üzrə 54 min ton pambıq təhvil verilibdir. Pambığa olan ümid özünü doğrulacaq mı? Yəni, bu çox mürəkkəb sualdır. Çünki ümumiyyətlə pambıqçılıq kifayət qədər ağır deyək ki, aqrar sferalardan biri hesab olunur və eyni zamanda onun gəlirlik baxımından onun qiymətləndirilməsinə ehtiyac vardır. Biz artıq bundan əvvəl bildirdik ki, müəyyən sahələrə diqqətin ayrılması digər bir istiqamətdə öz neqativ təsirləri ilə ortaya çıxır. Məsələn, bugün deyək ki, heyvanvarlıq sahəsində ot çatışmazlığı ən böyük problemlərdən birinə çevrilibdir və otun yemin qiymətləri sürətlə bağlaşır. Son nəticədə bu bazara təşkil olunan ət məhsullarında da özünü göstərir. Bu baxımdan da düşünürəm ki, hər hansı bir istiqamətdə deyək ki, konkret qərarlar qəbul edilib, müəyyən proqramlar hazırlanarkən əhatəli qiymətləndirmələr həyata keçirilsin, aparılsın və ümumiyyətlə Azərbaycanda aqrar sektorunun ən mühüm problemlərindən biri ondan ibarətdir ki, torpaqlar təyinatına görə istifadə edilmir. Deyək ki, bugün Azərbaycanda pambıq əkini hansısa formada dövlət tərəfindən prioritet istiqamət olaraq müəyyən edilir. Amma bu demək deyil ki, Azərbaycanın bütün torpaqlarında pambıq əkilməlidir. Çünki bəzi torpaqlar var ki, orada məhsuldarlıq dünya standartlarından kifayət qədər aşağıdır və yaxud da ki, bu hansısa deyək ki, yerli icra qurumlarına o səlahiyyəti vermir ki, insanlara məcburən deyək ki, pambıq əkilsin və s. bu kimi fəaliyyətlər həyata keçirsinlər. Daha yaxşı olar ki, burada təşviq edici mexanizmlər özü insanları bu prosesə cəlb etsin, fermerləri, təsərrüfatları bu prosesə cəlb etsin və digər məqamda ondan ibarətdir ki, heç bir halda yol verilməzdir ki, Azərbaycanda digər məqsədlərdə, digər deyək ki, sahələrdə daha çox gəlir götürmə imkanı olduğu halda həmin torpaqlarda müəyyənləşdirilmiş hər hansı bir məhsul əkilsin. Pambıqçılıq Azərbaycanda ənənəvi sahədir. Bununla bağlı müəyyən təcrübə var idi, amma eyni
zamanda ona da diqqət etmək lazımdır ki, ötən 30 il ərzində təxminən, yəni Azərbaycanın müstəqil dövründən də hələ əvvəl, ki, bir qədər əvvələ getmək olar, çünki təxminən 85-ci ildən sonra Azərbaycanda bu istiqamətdə zəifləmə gedib, kənd təsərrüfatı sahəsində innovasiya ciddi inkişaf eləyibdir, innovasiyanın tətbiqi imkanları yaranıbdır və bu isə imkan verir ki, Azərbaycan daha gəlirli sferalarda öz torpaqlarını istifadə etsin, çünki bizim ümumilikdə torpaqlarımız, kənd təsərrüfatına yararlı torpaqlarımız heç də, yəni bəzi ölkələr kimi deyək ki, Qazaxıstan, Rusiya, Ukrayna və yaxud da ki, deyək ki, Kanada kimi kifayət qədər çox deyil. Bu baxımdan da biz torpaqları daha məhsuldar istiqamətlərdə istifadə etməliyi və torpaqlar təyinatı üzrə eyni zamanda innovasiyanın tətbiqi ilə intensiv təsərrüfatçılığın formalaşması məqsədi ilə istifadə olunmalıdır. İnşaat müəllimi, müsahibə üçün vaxt aydınınıza görə təşəkkür edirəm, minnətdarım. Çox sağ olun, təşəkkür.